Salam, hər vaxtınız xeyir. Bugün coğrafiya 7-ci sinif 2-ci hissə iş dəftərində havada su mövzusunun tapşırıqlarının izahıdır. Birinci tapşırığımızda İndoneziyada atmosferdən asılı olmayaraq baş verən təbii fəlakəti müəyyən edin. Sel və daşqın atmosferlə bağlı hadisədir, ona görə bu olmaz. Torpaq sürüşməsi, bu da atmosferlə bağlı bir hadisədir, güclü yağışlar nəticəsində olur. Leysan yağışı, bu da atmosferlə bağlıdır. Cavabımız olacaq vulkan püskürməsi. Vulkan püskürməsi atmosferlə bağlı deyil, bu litosferlə birbaşa bağlıdır. Ona görə düzgün cavab olacaq D variantı. İndoneziyaya aid doğru və yanlış ifadələr işarələ. İndoneziyada isti və rütubətli hava şəraiti vardır. Doğrudur, bu İndoneziya ekvatorial enliklərdə yerləşir, isti və rütubətli olur. Ölkə sıx məskunlaşan adalardan ibarətdir. Bu da doğrudur. Burada Kalimantan, Sumatra, Sulawesi, Yava kimi əhalinin sıx məskunlaşdığı adalar mövcuddur. İndoneziya şimal və qərb yarımkürələrində yerləşir. Bu yanlışdır. İndoneziya həm şimal, həm cənub, həm də şərq yarımkürəsində yerləşir. Yəni qərbdə yerləşmir. Bu ölkənin əkin terrasları UNESCO tərəfindən mədəni mənzərə kimi tanınır. Bu doğru fikirdir. İndoneziyada olan xüsusilə də çəltik əkinləri, terrasları UNESCO tərəfindən mədəni mənzərə kimi tanınır. İndoneziyada soyuq və quru hava şəraiti hakimdir. Bu da yanlışdır. İndoneziyada isti və rütubətli hava şəraiti hakimdir. Şəkilə asılan sualları cavablandır. Şəkildə nə təsvir edilmişdir? Biz şəkilə baxsaq, eynilə sinif kitabında da bu çəltik əkinləri olan çəltik terrasları, yəni terras pilləvari əkin yerləridir. Burada da çəltik terraslarıdır. Ona görə düzgün cavabımız olacaq çəltik terrasları, yəni çəltik əkinləri sahəsi. Əkin sahələrinin pilləli olmasının səbəbi nədir? Burada pilləli əkin sahəsinin olmasının səbəbi, belə deyək, əkin sahədə, xüsusilə də çəltik əkinləri rütubətli iqlimdə olan ərazilərdə və daima su tələb eləyir. Ona görə burada pillə formasında həm o meyilli ərazilərdə, həm hamar ərazilərdə belə deyək, həm suyun qalması üçün və suyun belə deyək, əkin sahəsini daha da rütubətli etməsi üçün pilləvari formada əkinçilik aparılır. Ərazinin relyefi onun hava şəraitinə necə təsir edir? Ərazinin relyefi İndoneziyanın müəyyən hissəsi dağlıqdır, hündür yer əraziləri də var. Ona görə burada hava şəraitinin xüsusilə də bu əkinlər üçün pilləvari formada terraslardan istifadə olunur. Həmçinin Indoneziyanın ərazisi rütubətlidir. Burada da biraz meyilli ərazi olduğu üçün, yəni hava şəraitinin də belə deyək, rütubətli olmasına gətirib çıxarır. Əkinçiliklə hava şəraiti arasındakı əlaqəni izah et. Burada isti və rütubətli olduğu üçün bu əkinçilik sahəsi, xüsusilə də yəni çəltik terrasları sahəsi güclü inkişaf eləmişdir. Hava şəraitinin öyrənilməsinin əhəmiyyəti nədir? Hava şəraitini biz öyrənməklə o ərazidə olan belə deyək, hansı əkinçilik sahəsini inkişaf etmək olar? Ümumilikdə ərazidə olan yağıntıların dövrünü, yəni sel və daşqınların dövrünü, yəni bir çox bir şeyi bilə bilərik. Ona görə hava şəraiti çox mühüm anlayışdır. Bulud necə əmələ gəlir mövzusu, rütubətliyə aid anlayışları uyğun ifadələrlə birləşdir. Havadakı faktiki su buxarının eyni temperaturda ola biləcək maksimum su buxarına nisbətidir. Bu nisbi rütubətlikdir. Qramlarla ifadə olunur, bu mütləq rütubətlikdir. Faizlə ifadə olunur, bu nisbi rütubətlikdir. Müəyyən temperaturda 1 metr kub havadakı su buxarının miqdarıdır, bu da mütləq rütubətdir. Yəni 1 metr kub havada ola biləcək su buxarının miqdarına mütləq rütubətlik deyilir və qramla ifadə olunur. Amma nisbi rütubətlik, yəni hal-hazırda havada olan faktiki su buxarının həmin temperaturda, yəni hal-hazırda olan temperaturda maksimum ola biləcək su buxarına nisbətidir və faizlə ifadə olunur. Aşağıda hava elementlərinə aid qrafik verilmişdir. Qrafikdə temperatur və nisbi rütubətliyin gedişi arasında necə asılılıq vardır? Deməli, temperatur burada bu göstərilən xətt, bu temperaturun xəttidir. Digər xətt isə rütubətliyin xəttidir. Temperatur artanda rütubətlik azalır. Məsələn, temperatur 32 dərəcə olanda rütubətlik azalıb olub 51%. Yəni, faizlə indi istifadə olunur nisbi rütubət. Yəni, bir sözlə buradan biz belə bir nəticəyə gələ bilərik ki, temperaturla nisbi rütubətlik tərs mütənasibdir. Yəni, temperatur artanda nisbi rütubətlik azalır. Temperatur azalanda, yəni burada fikir versə, temperatur azalıb, amma nisbi rütubət artıb. Nisbi rütubət artır, yəni tərs mütənasibdir.
Nə üçün temperaturun maksimum olduğu vaxt nisbi rütubətliyin göstəricisi ən az olmuşdur? Çünki temperatur maksimum olanda hava doyma üçün daha çox su buxarı tələb eləyir və yağıntı yağma ehtimalı azalır. Məsələn, 10 dərəcə temperaturda hava 9 qram su buxarı istəyir. 20 dərəcə temperaturda hava 17 qram su buxarı istəyir. Yəni, bu mütləq rütubətdir. Tutaq ki, deyək, bizim 1 metr kub havamız var, temperaturda 20 dərəcə Selsidir. 1 metr kub havada 15 qram su buxarı var. Yağıntı yağma ehtimalı azdır. Yəni, burada yağıntı yağmaz. Çünki hava doymayıb, doymamışdı hava. Temperaturu əgər aşağı düşdürsə, yəni temperaturu 10 dərəcəyə düşdürsək, hava özündə maksimum 9 qram su buxarı saxlaya bilər. Burada isə 15 qram idi. Deməli, yerdə qalan 6 qram yerə yağış kimi yağacaq. Yəni, hava doyacaq, 6 qram artıq artıqdır. Deməli, temperatur aşağı düşəndə hava doyma həddinə yaxınlaşır. Havanın doyma həddinə ən yaxın olduğu vaxt hansı saatlardır? Bunun səbəbini yaz. Bu qrafikdə də fikir versəz, havanın doyma həddinə ən yaxın olduğu vaxt temperaturun ən aşağı olduğu vaxtdır. Yəni, səhər və axşam, gün batma vaxtlardır, xüsusilə də səhər vaxtıdır. Yəni, havanın ən soyuq olduğu vaxtlardır. 30 dərəcə temperaturda havanın nisbi rütubətliyi 30%dir. Həmin temperaturda doyma həddi üçün 30 qram su buxarı lazım olduğunu nəzərə alaraq mütləq rütubətliyi hesabla. Deməli, havada 30 dərəcə temperaturdur. Yəni, hava özündə maksimum 30 qram su buxarı saxlaya bilər. Bu da 100%dir. Çünki havada maksimum su buxarı varsa, bu da nisbi rütubət 100%dir. Bizdə deyir ki, 30% burada nisbi rütubətlik var. X qrama da 30% götürərik. Çünki bilmirik neçə qramdır havada rütubət. Buradan da tənasibi həll eləsək, 100x bərabərdir 900, x də bərabərdir 9 qram. Deməli, havada hal-hazırda 9 qram su buxarı var. Yəni, bu tip məsələlərdə ümumilikdə havada maksimum su buxarı varsa, bu 100%. Yəni, 30 dərəcədə 30 qram 100%dir. Yerdə qalan x qram olduğu üçün 30% götürüb həll edə bilərik. İfadələrə uyğun gələn sözlərin altından xətt çək. Müəyyən temperaturda 1 metr kub havadakı su buxarının maksimumdan az olarsa, bu hava doymamış hava adlanacaq. Burada olacaq doymamış hava. Çünki, məsələn, 10 dərəcə temperaturda maksimum 9 qram su buxarı ola bilər 1 metr kub havada. Deyir, su buxarı maksimumdan az olarsa, yəni 9 qramdan az olarsa, deməli, hava doymamışdır. Higrometr, anemometr havanın rütubətliyini ölçən cihazdır. Havanın rütubətliyini higrometrlə ölçürlər. Yer səthindən qalxan su buxarının hündürlükdə soyuyub sıxılması bulud əmələ gətirir. Göy üzünün buludla örtülmə səviyyəsi oktası ilə ifadə olunur. Aşağıda verilən şəkillər əsasən cədvəli doldur. A-da olan bulud növü laylı buluddur. Oktası, yəni ümumilikdə burada balla desək səpələnmişdir. Yəni səpələnmiş bulud deyə bilərik buna. Səpələnmiş. Yüksəkliyi, laylı buludların yüksəkliyi ümumilikdə 2000 metrə kimi olur. 0-2000 metr arasında. Xüsusiyyəti də laylı buludlara, belə deyək, laylı buludların yaranmasını əgər desək, laylı buludlar mülayim havanın nisbətən, yəni aşağı hündürlükdə soyması nəticəsində yaranır. Yəni mülayim havanın yuxarı qalxıb nisbətən aşağı enliklərdə soyması nəticəsində yaranır. B-də göstərilən bulud əlbəttə ki, burada topa buluddur. Açıq aydın olsa görünür. Topa buluddur. Oktası desək, parçalı buludlu da deyə bilərik və yaxud tam buludlu da deyə bilərik. İndi burada tam deyil, parçalı buludludur. Parçalı buludlu. Yüksəkliyi topa buludlar 6000 metrə kimi hündürlükdə soyması nəticəsində, yəni 2000-6000 metr. Topa buludlarda isti havanın yuxarıya doğru hərəkəti nəticəsində, soyması nəticəsində yaranır. Yəni isti hava yuxarıya doğru qalxır və onun soyması nəticəsində topa buludlar yaranır. Şəkildə suyun dövranının bir hissəsi təsvir edilmişdir. Şəkil əsasən tapşırıqları yerinə yetir. Şəkildəki prosesləri izah et. Şəkildə bizdə göstərilən proses suyun dövranıdır. Belə deyək ki, günəş çıxır, okean suyunu buxarlandırır. Buxarlanan su yuxarıya doğru qalxır, su buxarı. Yuxarıya doğru qalxdıqca soyuyur, soyuduqca buludları yaradır və buludlarda yerə yağıntı gəlir. Həmçinin külək vasitəsilə
Yəni bu su dövranıdır. Külək vasitəsilə buludlar quruya doğru aparılır. Doymuş buludlar, yəni su buxarı ilə doymuş buludlar yerə yağıntı gətirir və yerə yağışlar yağır. Yenidən yağıntılar həm quruya yağır, həm də çay vasitəsilə yenidən okeana qayıdır. Həmçinin burada quruda da göldən suyun buxarlanmasını göstərib. Yenə də göldən su buxarlanır, yuxarıya doğru qalxır. O da soyuyur, buludu yaradır və yenə də yağıntı kimi yerə tökülür. Bu proses duman əmələ gətirə bilərmi? Cavabını əsaslandırıb yaz. Dumanla buludun fərqi odur ki, duman yer səthindən qalxan su buxarı səthə yaxın hissədə soyması ilə yaranır. Məsələn, indi burada quruda, yəni burada göstərilən proses duman əmələ gətirə bilər. Çünki duman yer səthindən qalxan su buxarının səthə yaxın yerdə soyması nəticəsində olur. Ona görə bu prosesdə də duman əmələ gələ bilər.